fevral Milli Məclisin sessiyasında Azərbaycanın adının dəyişdirilməsi təklifi ilə çıxış edən millət vəkilləri Respublikanın adını Şimali Azərbaycan olmasını daha məqsədə uyğun hesab edirlər. Millət vəkillərinin bu təklifinə vətəndaşların rəyini öyrənmək Obyektiv TV-nin Xalq Nədir verilişi üçün maraqlı olduğundan bugün bu məsələni gündəmə gətirəcəyik. Azərbaycanın adının dəyişdirilməsinə münasibətiniz necədir? Bölüblər, Cənubi Azərbaycan Təbrizdə. Tehran, yəni Şimali Azərbaycan burada. Yəni sırf Azərbaycan ümumiyyətlə 20-ci əsrdən bu yana parçalanıb. Rusiyanın İran arasında və Vərəncinə. Yəni bizim o qonşular da ermənilər yəni ki bu yana götürmək istəyir. Yəni parçalanma Azərbaycan. Sırf Azərbaycan mən görmürəm bu gün. Millətlərə, xalqlara parçalanma gedir. Əlbəttə çox pisdir. Çünki birincisi Azərbaycan Respublikasını hamı bəlacılıqdan belə tanıyır. Azərbaycan Respublikası plusdan. Ta ki, Şimali Azərbaycan elədilər, nə mənası olacaq? Heç bir mənası yoxdur, məntiqsiz bir şeydir mənə gəlir. Mənə ehtiyac yoxdur, görmürəm, yaxşı fikirləşməm. Milli Məclisdə bu məsələ müzakirə olunur. Valla, bunu bizim siyasətçilərimiz daha yaxşı bilər. Şimali Koreya ilə Cənubi Koreya, nə bilim, məncə qalsa yaxşı olar. Bir Azərbaycan olsun da. Yəni, bəlkə də deyirlər ki, bölünməsini biz dünyaya çatdıraq. Ancaq Azərbaycan birdir. Mən belə istəyirəm ki, bölünməsin. Şimali Azərbaycan istəmirəm. Elə Azərbaycan Respublikası istəyirəm. Pis. Sabah nə deyir, Şimali Azərbaycan. Onu elə bir azdan sonra elə çıxacaq ki, Ruslar, yəni başqa bir dövlətlər deyəcək, Şimali Azərbaycan zinakit bizindir də. Ona görə belə də qalmağı yap yaxşı. Dədə babanın əsrlər boyu Azərbaycandan, Azərbaycandan qalıbdır. Dövlətimizin prezidenti var, onlar o kimdir ki, Azərbaycanın adını dəyişdirsinlər? O da hansı dedi işlər, onları düz edirlər ki, bu iş, gördüyü işlər də düz olsun. Mən heç istəmirəm ki, dəyişsin adı. Mənfi yanaşıram, mənfi yanaşıram. Dəyişdirmək lazımdır. Azərbaycan ilə bir dənə Azərbaycan. Azərbaycan oldu ki, ancaq hamısının yığı vahid Azərbaycan forması. 1828-ci ildə o Türkmənçay müqaviləsidir, nədir? Onların tərəfində bölünüb düzü şimala cənuba. Yəni, praktika olaraq elə bir şey var. Yəni Azərbaycan bütövlü biz indi şimal hissəsində. Amma ki bu mən onu tərəfdar deyirəm bir vətəndaş mövqeyi olaraq bildirmək istəyirəm ki, onu razı deyiləm ona. Çünki Azərbaycan bu birinci separatizmi də yol açır. İkinci də ki düşüncə olaraq biraz o xalqın təfəkküründə oturuşmuş, millətin beynində oturuşmuş bir şeylər var ki, bir dəyərlər var ki, onun dəyişilməsi haradasa qırıqlar əmələ gətirir, biraz təfəkkürdə sınmalar əmələ gətirir. Ona görə mən əleyhinəyəm. Yəni, bir o qədər də yaxşı deyil. Adı olduğu qədər qalsa daha yaxşı olar, məqsədə uyğun olur. Çünki Azərbaycan olsun bu neçə illərdə adı elə dəyişilə-dəyişilə gəlib bu ilə. Olduğu kimi qalsa daha məqsədə uyğun olar. Dəyişdirməyə ehtiyac yoxdur. Onsa illər boyunca bölüşdürülüb Azərbaycan. Adı dəyişilib, yəni torpaqları bölünüb. Adını indən belə dəyişilməsinə yaxşı baxmıram. Azərland qoyacaqlar Avropaya uyğun, yoxsa Azeriya. Azərbaycan Azərbaycandır, başqa ad yaraşmaz bizə. Cənubda yerləşdiyinə görə, ona görədir bu. Ancaq Azərbaycanın adı niyə dəyişdirilməlidir ki? Onsuz da bütün dünya bilir ki, iki şovinist və o fars şovinistlərin, rus şovinistlərinin əsarəsi altından qalmış bu Azərbaycan 1828-ci ildə yarıya bölünüb. Bunu bütün dünya hamısı bunu bilir. Artıq söhbətlərdir ki, bunu təzələn desinlər ki, Azərbaycan adlansın. Onsuz da bilinir ki, Şimali Azərbaycanda, Cənubi Azərbaycanda var. Bütün dünya bilir bunu. Ancaq hələ indiyə qədər hər bir ölkə, hər bir imperialist dövlət deysək, buna göz yumur. Nətər ki, Almanya, Qərbi Berlin, Şərqi Berlin, iki Berlin sütunları söküldü, amma təəssüf ki, bugün Araz şairinin üstündən olan körpülər işləmir. Azərbaycan bütövdür, öz əhatəmiz var, öz yerimiz var, ona görə onu dəyişilməyi bundan sonra nətər olacaq. Cəmat buna vərdiş edib Azərbaycan kimi. Şimali Azərbaycan, ora Cənubi Azərbaycan gedmir axı, İran gedir. Ona görə çalınmır bu. Yəni, nə bilim, pis baxırıq. Milli Məclisdə yəqin ki, başqa problemlər var da, həlləməyəm. Onu düzəlsinlər hamısını, həlləsinlər sonra. Mənə gəl pis. Ona əsas da yoxdur. Azərbaycan yekundur, bir də özündə dövlətin adı var.
Şimali Azərbaycan Respublikası adlandırılsa nisbətən yəni Cənubi Azərbaycan Respublikası kimi yəni birləşmək üçün daha yaxşı olar bəlkə də. Çox pis. Necə məsləhət bilirlər elə, nə bilim? Yox, elə Azərbaycanla qalmaq, öz adında qalmağı yaxşıdır. Azərbaycan olsa yaxşıdır. Məncə deyirlər, mən də özüm qulaq asmışam, ancaq ehtiyac yoxdur. Şimali Azərbaycan, Cənubi Azərbaycan, vahid bir Azərbaycan olmalıdır, vahid bir ölkə. Biz o taylı, bu taylı vahid bir ölkə olmalıyıq. Onu öyrənməyə də elə gəlir ki, elə Azərbaycan yaxşıdır. Yek bir ölkə olmalıyıq, əsas odur. Hamı birləşməlidir, müxalifəti də, iqtidarı da, hamılıqla birgə. Bu, biz üçün ən önəmli bir məsələdir. Ondan sonra ermənilər biz üçün heç nə olar. Azərbaycanın adını istəmərəm dəyişsinlər. Azərbaycan bizim xalqımızdır. Azərbaycanla biz fəxr edirik. Millət vəkilləri təklif edirlər ki, federal sistemli məclisdə Azərbaycanın adı dəyişib Şimali Azərbaycan Respublikası. Şimali Azərbaycan Respublikasında biz yaşamırıq ki, necə yaşamışıq, eləncə də yaşayacağıq. Biz İlham Əliyevindən fəxr edirik. Yaşasın bizim prezidentimiz. İmin azı Şimali Azərbaycan eləməyə heç münasibətim pis elə Azərbaycan da qalmalıdır. Onsa bir dənədir də Azərbaycan, hansısa cənubu da birləşəcək bizə bir dənə olacaq. Şimalı da heç ehtiyac yoxdur dəyişməyə. Əla, qəşək. Çünki bizə nədədir? Qoy dünya tanısın ki, Azərbaycan ikiyə bölünür. Şimali Azərbaycan, Azərbaycan fakt da belədir. Yox, mən tərəfdarıyam. Bəziləri şey deyil, amma düzgün fikirdir bu. Mən vallahi elə şeylər bilmirəm, nə deyim. Çoxdan Azərbaycan zatı belə elədir. Deyil, Azərbaycan da Puska stansidir. Heç Azərbaycanı indi tanıyan var ki, adını da dəyişirsiniz. Qoy dünya tanısın Azərbaycanı. Azərbaycanın adını dəyişmək olmaz. Niyə dəyişdirirsiniz? Azərbaycan!